Sabahınız xeyirli, gününüz hər zaman uğurlu olsun mənim əzizlərim. Bugün oktyabrın 17-si de həftənin 4-cü günüdür. Lider Tavayan Efirində sizin səhət proqramı canlı efirdədir. 1-ci saatımızdayıq ve 1-ci saatımızın qonağı Dr. Can Polat Klinikanın rəhbər müavini, terapevt androloq, Ukrayna androloq assosiasiyasının üzvü Hidayət Mustafayevdir. Sabahınız xeyir olsun, doktor. Hoş gəlmisiniz. Çox sağ olun. Ve bugünkü mövzumuz kişi sonsuzluğu. Ama ilk önce video çarxa baxırıq, sonra yeniden stüdyoda olacağıq. Kanalı değişmeyin, bizə baxmağa devam edin. Doktor Can Polat'ın klinikasında daha bir yenilik. Azərbaycanda ilk dəfə yalnız dünyanın 3 ölkəsində mövcud olan sonsuzluq ve cinsi zəifliyin müalicə ve müayenəsində möcüzəvi təsirə malik olan Okean aparatı. Amerika ve Cənubi Koreyanın birgə istehsalı olan bu aparatın əsas funksiyası sonsuzluğun immunoloji problemlerinin həlli. Qadın ve kişilerde səbəbsiz sonsuzluqda 50% pay alan antispeman, antitelin diagnozunun müayenə ve müalicəsidir. Azərbaycan xalqının Milli Genofondunun sağlamlıqla bağlı təhlükəsizliyinin qorunmasına problem yaradan, cinsi ve gayri cinsi yolla yoluxan infeksiyaların son fəsadı olan cinsi zayıflığı, toy gecesi uğursuzluqları, hamileliğin erken pozulmaları, sonsuzluq, qüsurlu uşaqların doğulmaları, ailelerin erken dağılmaları, CD ifrazının pozulmaları, yeni yetmə yaşlarında hormonal değişikliklerle bağlı baş veren cinsi inkişaftan kalma kimi ağır problemlerden xilas olmağın yegane düzgün yolu Doktor Can Polat Klinikasında Doktor Can Polat İmanovun rəhbərliyi altında ətraflı ve anonim aparılan həkim qəbulundan sonra endirimli, dəqiq tibbi müayenelerden ve düzgün müalicədən keçir. Yüzlərlə ailəyə övlad sevinci bəxş edən Doktor Can Polat'ın klinikasına siz de sağlamlığınızı etibar edin. Devam edirik, bir daha hatırladığım mövzumuz kişi sonsuzluğudur ve stüdyomuzun qonağı terapevt androloq, Ukrayna androloq assosiasiyasının üzvü Dr. Can Polat Klinikanın rəhbər müavini Hidayət Mustafayevdir. Eğer həkimimizə sualınız varsa canlı efirə qoşula bilərsiniz. Telefon nömrəmiz 510-38-04. Hidayət doktor, gəlin ümumiyyətlə sonsuzluq nədir? Sonsuzluğun yaranma səbəbləri haqqında, məhz kişi sonsuzluğu nədir? Bu haqqda tamaşaçılarımıza məlumat verir. Buyurun. Çok sağ olun. Yani sonsuzluk özü xəstəlik deyil. Hansısa bir xəstəliklerin son fəsadıdır. Və sonsuzluğun yaranmasında bir sıra faktorlar olur. Əsasən də sonsuzluq deməli kişi və qadın mənşəli olmalı iki yerə bölünür. Eyni zamanda həm kişi həm də qadın ikisi bir yerdə olmalı. Yani bu sonsuzluğu biz ayrı-ayrı edə bilərik. Ümumiyyətcə sonsuzluğun kişi mənşəli çəkisi haradasa ümumiyyətcə təşkil edir bir 50%-ə yaxın hissəni. Ama evveler ümumiyyətlə kişilerde sonsuzluğu olduğunu kabul etmirdiler. Hiç buna yani əhəmiyyət de vermirdiler. Bütün yani günahlar hemşire kadınlarda aktarırlar. Ama son dövrler müəyyənləşib ki, bəli, sonsuzluğun yaranmasında kişiler mühim rol oynayır ve bu faktor yaddan çıxarma düzgün deyil. Ona göre sonsuzluğun müalicəsinde ve onun aparılma taktikasında hemşire her iki tarafın müayenəsi ve onların ikisinde müalicə olunması vacib şərtdir. Belə ki, kişi sonsuzluğun yaranmasında əsas faktor kimi biz götürə bilər deməli, ümumi iki yerə bölə bilərik bu sonsuzluğun yaranmasını. Burada sekretör mənşəli və bir də ki, tutulma ilə bağlı, hansısa bir yolun yəni tutulması ilə bağlı yaranan sonsuzluq yəni qrupuna bölsək, onu da belə mənaşla bilərik ki, burada ümumiyyətcə sonsuzluğun yaranmasında, məsələn, sekretör mənşəli sonsuzluğun yaranmasının əsas səbəblərində birinci yer tutur, deməli varikosel, damarlarda olan patologiya. Və damarlarda olan patologiyanın yəni olması nə ilə bağlıdır? Bu demək ümumiyyətcə venalarda qanın geri qayıtması ləngir və geri qayıtma ilə əlaqədar olan ləngimə olduğu üçün xayalarda oksidləşmə prosesi yəni ləngir və qida maddələrinin daxil olması burada azaldığı üçün xayaların öz funksiyasını tam icra edə bilmir. Bunun nəticəsində sonsuzluq yaranır. Yəni qısa formada biz bunu belə deyə bilərik. Və eyni zamanda varikosel yaranan proseslerin əsasən yani sol tərəfli varikosel olur və ikinci tərəfdən yani sağ tərəfi varikosel də qoşula bilər. Amma əsas yani sol tərəfi varikosel əlamətlər olur. Və varikoselin yaranmasında bir sıra faktorlar rol oynayır ki, bu faktorların aradan qaldırılması və eyni zamanda profilaktik cədvəlin qorunması mühüm əhəmiyyət kəsb edir. Ona görə də deməli sonsuzluğun sekretör mənşəli yaranmasında əsas faktorlar deməli rol oynayan varikoseldən sonra demə hidrosel əlamətlərdir. Yəni burada mühüm rol oynayır. Hidrosel yəni xayaların ətrafında mayenin toplanması və bu mayenin toplanması da bir sıra səbəblərdən yarana bilər. Eyni zamanda həmin mayenin toplanması yenə xaya öz funksiyasını yerinə yetirə bilmir və öz funksiyasını yerinə yetirə bilmək üçün spermatogenez prosesi pozulur və bunun nəticəsində də yenə sonsuzluq yaranır. Ona görə də ikinci burada çox belə əhəmiyyət veriləsi, diqqət yetirilməsi məsələ uşaq yaşlarında olan anomaliyalar və bunun nəticəsində yaranan prosesində də yenə sekretör mənşəli pozulunun yaranması mühüm rol oynayır. Belə ki,
uşaqlarda baş veren kriptoarxizmaları, eyni zamanda həmin insanlarda, uşaqlarda deməli cinsi inkişaf dövründə və yaxud da ilkin dövrlərdə baş verən bəzi xəstəliklər var ki, həmin xəstəliklərin əsasında deməli parotid xəstəliyi, qulaqdöv xəstəliyinin olması, xəyalların inkişafında qalmasına və sekretör məşəli sonsuzluğun yaranmasına gətirib çıxaran səbəblərdən biridir. Eyni zamanda sekretör məşəli sonsuzluğun yaranmasında ən böyük faktorlardan, ən böyük səbəblərdən biri də infeksiyon prosesləri nəticəsində sonsuzluğun yaranmasıdır. İnfeksiyon mənşəli sonsuzluğun yaranmasında biz bir neçə deməli məsələni burada aydınlaşdırmalıyıq. Bu infeksiyanın yəni törədiciləri üzrə bir neçə qrupa bölünür və bunların insan orqanizmına daxil olmasının yolları da müxtəlifdir. Və infeksiyalar məsələn bakteriyalardır, viruslardır, xlamidadır, mikoplazmadır, roplazmadır və eyni zamanda bunlardan əlavə qeyri-spesifik infeksiyon törəciləri ki, həmin törəcilər nəticəsində yaranan xəstəliklər və o xəstələrin vaxtında və düzgün müayinə edilməməsi, onların vaxtında araşdırılmaması, vaxtında müalicə olunmaması gətirib sekretör mənşəli deməli sonsuzluğa gətirib çıxarır ki, bu sonsuzluğa sonradan aradan qaldırılması doğrudan çox böyük problemə çevrilir. Ona görə ki, yəni burada həmin qruplar biz saydıqda bunların daxilində, bunlara daxil olan bir neçə infeksiyalar var ki, və bunları da hamısını nəzərə alsaq, görün nə qədər burada etioloji səbəb meydana çıxır. Və hər bir infeksiyada özündə xarakterik əlamətləri var. Xarakterik əlaməti olduğu üçün həmin insanlarda, yəni törədilən xəstəlik aradan qaldırılmasında böyük bir identifikasiya, böyük bir diaqnostikanın aparılmasını tələb edir. Ona görə də bu infeksiyalardan sonra, yəni insanlarda baş verən sekretör mənşəli pozğunluqlarda, yəni xroniki proseslərin meydana gəlməsi, eyni zamanda orqanlarda olan patologiyaların, yəni infeksiyaların yaranması, vezikulitin meydana gəlməsi və bunun nəticəsində də spermatogenez prosesinin pozulması halları yaranır. Spermatogenez prosesinin yəni yaranması xayada spermatogen toxmalarından deməli sekretör hüceyrələrinin hazırlanan spermatozoidlər deməli yollar vasitəsilə, toxum çıxarıcı yollar vasitəsilə daxil olur deməli və toxum kisəsinə və toxum kisəsindən mayesində qarışandan sonra oradakı qidalı mühit deməli formalaşır, onun qidalanması artır və eyni zamanda prostat daxilinə keçəndə prostatın şirəsinin 30-40% onun spermatogenezin əsas hissəsini təşkil edir və durulaşma prosesi gedir və bu durulaşma prosesindən sonra yəni sperma yaranır və bu proses başa çatır. Bütün bu yollarda yaranan deməli pozğunluq, yəni maye ifrazının azalması və orada yaranan durğunluq yenə də gətirib sekretör mənşəli sonsuzluğa gətirib çıxarır. Ona görə də bu məsələnin araşdırılmasında deməli prostatda və vezikul deməli toxum kisələrində olan xəstəliklər də bu xəstəliyin yaranmasına, sonsuzluğun yaranmasına gətirib çıxaran faktordur. Və eyni zamanda burada digər bir mühüm hal isə tutulma nəticəsində, yəni borularda və yollarda olan tutulma nəticəsində baş verən pozğunluqdur ki, bunun nəticəsində də yenə bir sıra problemlər yaranır. Belə ki, anatomik cəhətdən hansısa bir orqanın, məsələn, toxum kisələri, toxum çıxarıcı yollarda, o qıvrımcı deməli kanallarda olan tutulmalardır, eyni zamanda düz kanalcıqlarda tutulmalardır və xaya artımda olan tutulmalar nəticəsində sperma xaricə çıxması çətinləşir və bunun nəticəsində də insanlarda sonsuzluq yaranır. Belə hallarda da bir sıra məsələlər araşdırılmalı və oradakı vəziyyətlə asılı olaraq insanlarda baş verən bu dəyişikliyin aradan qaldırılmasına yardım göstərmək lazımdır. Və burada ən böyük faktorlardan biri, yəni ən böyük deməli səbəblərdən biri də hormonal mənşəli pozğunluqdur ki, hormonal mənşəli pozğunluğun nəticəsində də yenə istehsalat prosesi pozulur, yəni spermatogenez prosesi pozulur və bunun nəticəsində sonsuzluq yaranır və oradan əmələ gələn hormonların disbalansı, yəni birinin digərinə nisbətən azalması və ya artması yenə də spermanın istehsalını azaldır və azalmış sperma nəticəsində spermanın tam yoxa çıxması və ya da tam azalması və bunun nəticəsində yaranan problemi aradan qaldırması çətinləşir. Ona görə də hormonal mənşəli pozğunluqlar doğrudan da çox böyük ağır bir səbəbdir və bunun aradan qaldırılması mühüm əhəmiyyət kəsb edir və burada da infeksiyanın da və eyni zamanda digər hallarda orqanizmin daxili mühitin pozulması da mühüm rol oynayır. Və kişilərdə baş verən sonsuzluğun digər bir mühüm qrupunu immunoloji sonsuzluq təşkil edir. İmmunoloji sonsuzluq da o demək ki, yəni insanın öz bədənində, öz yəni kişilərdə əsasən və qadınlarda da bağlı olur. Yəni spermatozoid qarşı yaranan allergiya hallarıdır və atomin reaksiyası yaranır və bunun nəticəsində də spermatozoid məhv olması, hərəkətsizləşməsi və onun aktivliyin aşağı düşməsi halları yaranır. Ona görə də bütün bu halların araşdırılmasında və bütün məsələlərin aradan qaldırılmasında
tam dikkatli olmak lazımdır ve hastaya tek sonsuzluk deyip yani yanaşmak düzgün değil. Bu sonsuzluğu yaradan sebeplerin araştırılması, tapılması mühim faktördür. Ve biz burada demeli infeksiyalanan, aynı zamanda durgunluğuna yaranan ve aynı zamanda insanlarda baş veren hansısa bir anatomik cihetten yolda benzerine baş veren çapılaşma, aynı zamanda yolun tutulması neticesinde yaranan sebepleri sadaladan sonra ümumiyetse bir mesele adına şunu. Yani sonsuzluğun yaranmasında bu sebepler baş verirse bunun ne vakit yani mazi olmağı, ne vakit bunun mazi olmağı ihtiyacı vardır. Ümumiyetse eğer aile bir il ərzində mütəmadi yaşayırsa veya uşaq problemi yaranırsa artık o insan yoxlanmağa gedməlidir ve o insanı yoxlamaq lazımdır. Orada spermatozoidin keyfiyyəti, onun hərəkəti, sayı haqqında, onun miqdarı haqqında tam məlumat əldə olunmalıdır. Və spermatozoidlərdə burada həm morfoloji, həm də fizioloji dəyişiklik hansı formada gedir, nə formada dəyişiklik baş verir, onu aydınlaşdırmaq lazımdır. Əsasən insanlarda belə bir fikir formalaşıb ki, tutaq ki, spermatozoidlərin faizi nə qədərdir? Bir neçə bu sualları da verilir və tək faiz, yəni özü ayrılıqda heç bir məsələni həll eləmir. Faiz məsələn çox az sayda olan, məsələn 1 milyon yaxın spermalar 10% olar 40%. Amma bu məsələnin həlli demək deyil. Ona görə də birinci burada spermatozoidlərin sayı, onun hərəkətliyi və ondan sonra sayı, yəni faiz məsələsini bura aydınlaşmaq vacib şərtdir. Və spermatozoidlərdə ümumiyyətcə deməli baş və boyun və quyruq hissəsi var ki, bu baş hissəsində əsasən bütün informasiya toplanır və bütün genetik məsələlər oradadır və o nəsil daşıyıcı xüsusiyyətlər hamısı baş hissəsində yerləşir. Eyni zamanda quyruq hissəsi də bunun hərəkətini təmin edir. Və patologiya baş verəndə, yəni spermatozoidin yoxlanmasına baş fikir verəndə, orada onun başında və yaxud da boynunda və yaxud da quyruğunda gedən problemlərin araşdırılması vacib əhəmiyyət kəsb edir. Ona görə ki, bu məsələlərin araşdırılması, tutaq onun arası baş hissəsində baş verən patologiyada, deməli, ola bilsin bunun qidalı mühitin pozulması gedir. Ola bilsin ki, burada hansısa bir deməli, patologiya nəticəsində DNK-nın pozulması problemi gedir və xromosomlarda yəni problem deməli, gələcək nəslinin ya olmamasına ya da olsa da yəni, xəstə olur, olmasa gətirib çıxara bilər. Eyni zamanda quyruğunda baş verən problem deməli, harasa bu xromosom dəyişikliyi yox da artıq bunun özündə deməli, hərəkətliyi və bunun sayının azalması. Bu da ola bilər ki, travmadan yaransın, ola bilər ki, infeksiyadan yaransın və digər başqa səbəblərdən yarana bilər. Ona görə də bu məsələnin aydınlaşdırılmasında və spermatozoid müayinə olmasına, tədqiq olmasında çox böyük vaxt və çox böyük deməli hövsələ tələb olunur. Eyni zamanda bunun araşdırılması çox düzgün aparılmalıdır. Və insanlar bir məsələni aydınlaşdırmalıdır. Böyle, insanlarda baş verən bu spermada olan dəyişiklik onun doğrudan da gələcəkdə yaranan problemlərinin bünövrəsini qoyur. Ona görə də biz həmişə təklif edirik ki, insanlara ilk öncə onlar ailə qurmamışdan qabaq və yaxud da cavan yaşlarında spermatozoidlərin yoxlanması hallarını, yəni heç olmasa ildə bir dəfə həyata keçirsinlər və bu məsələdə spermatozoidlə baş verən dəyişiklik artıq ona istiqamət verəcək ki, hansısa bir dəyişiklik var, onu aradan qaldırmasına gətirib çıxarmaq olar. Çox üzr istəyirəm, neçə yaşdan məsləhət görürsünüz? Ümumiyyətlə spermatozoidin yaranması 13-14-15 yaşından sonra başlayır və həmin dövrdən sonra ildə bir dəfə, yəni spermatozoidin yoxlanması və müayinə olunması və yaranan problemin aradan qaldırılmasına cəhd etmək lazımdır. Aydındır. Və eyni zamanda burada biz digər bir məsələ, yəni hansı az-az rast gəlinən, amma ki, çox böyük mühüm əhəmiyyət kəsb edən faktorlardan biri də deməli, xroniki uzun müddətli xəstəlik keçirən insanlarda, yəni yenə də sonsuzluq problemi yaranır və eyni zamanda psixoloji faktor mühüm rol oynayır. Psixoloji faktor və yaxud da harasa uzun müddətli dərman terapi preparatlarını, yəni medikamentoz deməli, sonsuzluğun yaranmasına gətirib çıxaran faktorlardan əsasını təşkil edir. Dərmanların istifadə olunur ki, həmin dərmanların da o istifadə olunması yenə də sonsuza gətirib çıxarır. Burada əsasən bəzi psixotrop dərmanlardır. Ondan sonra istifadə olunan vərəm əleyhinə və yaxud da digər deməli uzun müddətli gedişən molekulyar xəstəliklərin maddəsinə istifadə olunan dərmanlar da yenə sonsuza gətirib çıxarır ki, bu səbəblərin özlərini də araşdırmaq və onların hansı səbəbdən olmasını, necə olmasını müəyyən etmək lazımdır. Çox nadir rast gələn hallardan biri də var ki, deməli bəzi vaxtı qadınların deməli uşaqlı boyundakı seliyinə spermanın özünün arasında bir uyğunsuzluq yaranır. Və həmin selik spermanı qəbul etmir. Bu doğrudan da çox nadir rast gəlinən və çox belə az təsadüf edilən və az diqqət yetirən hallardan biridir. Bəli, çox az diqqət bunu getirilir. Bəli, getirilir, çox az diqqət yetirən hallardan biridir. Və bu halın özü də doğrudan da bütün hər bir şey qaydasındadır. Qadında da, kişidə də amma yəni hamiləlik baş verir. Və bunun səbəblərinin ən birinci vacib şərti o ki, orada mühit deməli bir növ uyğun gəlmir. Haradasa bu məsələnin özü də çox böyük qəliz məsələdir və bunu aradan qaldırması doğrudan da çox böyük insanların iradə tələb edir.
Ona göre de biz bütün meselelerin hamısının araştırılmasında ve bütün bu faktörlerin her birinin müeyyin edilmesinde demiyorlar ki tam son diagnostik metotlardan ve insanların, hekimlerin demeli təcrübəsindən istifadə edir ki, və həkimlərin təcrübəsi burada mühüm rol oynayır. Və sonsuzluğun yaranmasında və onun inkişaf etməsində digər bir mühüm səbəb isə qan dövranda baş verən dəyişikliklərdir. Qan dövranda baş verən dəyişikliklərin nəticəsində tutaq ki, qanda acı hemoqlobinin miqdarının azalması, eyni zamanda hansısa bir formal elementlərin dəyişilməsi, qanda baş verən laxtalama prosesinin baş verməsi yenə də ardısa oksidləşmə prosesini ləngidir və insanlarda anemiya nəticəsində, yəni sonsuzun yaranması hallarına təsadüf olunur. Bütün bu məsələlərin hamısının araşdırılmasında, eyni zamanda mən bir məsələ haqqında deməsəm, digər orqanlarda baş verən xəstəliklər var ki, bu xəstəliklərin özü də bir dolayısıyla, yəni sonsuzun yaranmasına gətirib çıxaran faktorlardan biri. Bəli, səbəb ola bilər. Ona görə də sonsuzluğun səbəbləri çoxdur, genişdir və bu səbəblərin aradan qaldırılması, bu səbəblərin deməli araşdırılması insandan və həkimdən böyük təcrübə, hövsələ, eyni zamanda onun imkanı və şərait olmaq ki, həmin klinikada həmin şərait olsun, laborator diagnostika düzgün aparılsın və laborator diagnostikada həssas testlərdən istifadə olunsun və bütün bunların araşdırılmasına insanın vaxtı və hövsələsi olsun. Sonsuzluğun deməli yaranmasında bəzi vaxt olur ki, yəni infeksiyanın bağlı olan sonsuzluğu belə bir qəbul edək. Hamiləlik baş verir, amma axıra çatmır. Bəli. Və belə hallarda da insanlar fikir vermək ki, yəni bu səbəbin aradan qalxması, bunun yəni olmasında deməli faktor kimi infeksiya və genetik faktor əsas rollardan oynaya bilən faktorlardır. Və bunların araşdırılması lazımdır. Ona görə də hər bir infeksiya törədicisinin özünə məxsus xüsusiyyətləri var. Məsələn, adi bir məsələ götürək, xlamidiya və yaxud da mikoplazma, uroplazma, bunların hər birisi demək olar ki, sonsuzun yaranmasının bir 70-75% bu üç infeksiyanın payına düşür. Və bu üç infeksiyanın deməli payına düşdüyünə görə bunların da özlərinin xarakterik xüsusiyyətləri var. Məsələn, mikoplazma spermatozoidlərin deməli qabıq hissəsinə çökür və onun hərəkətini tam ləngidir. Və hərəkət ləngidiyi üçün mayalama prosesi keçir. Ona görə də burada bütün faktorlar araşdırılır, amma buna diqqət yetirmədikdə doğrudan da uğursuzluğa düşər olur. Ona görə də eyni zamanda hamiləliyin yəni yekunlaşmasının tək tutar ki, təbii yolla biz istəməli deyilik. Bunun yəni istənməsinin yolları var. Bəli. Nə uyğundur, onu etmək lazımdır. Əgər xəstədə doğrudan da fikir verir ki, spermatozoidin sayı çox aşağıdır və onu ardısa aradan qaldırmaq çətin problemdir. Oturub illərlə gözləyib dərman qəbul etmək ki, bunu təbii yolla aşağı olacaq. Bu düzgün deyil. Və bunu həkim vaxtında və lazımı müddətdə yəni xəstəyə deməlidir və xəstə bunu bilməlidir. Necə ki, bizim klinikada xəstə qəbul olunan günün birinci günü ona başa salınır. Ona bildirilir ki, yəni sizdə bu problem var və bunu aradan qaldırması üçün nə qədər vaxt lazımdır və bu nə ilə yekunlaşacaq? Onun yekunlaşması yol haqqında xəstə tam razılaşan sonra biz müalicəyə başlayırıq. Çünki xəstəni məcbur etmək lazımdır. Xəstə özü başa düşməli ki, şüurlu sürətdə bu hara gedir. Və bu xəstəliyin yekunlaşması, bu hamiləliyin deməli baş verməsinin hansı yollarla, hansı vasitələrlə həyata keçirilməsini həkim onu vaxtında başa salmalıdır. Ona görə də bizim klinikada bu məsələ, deməli ki, həkim konsilium nəticəsində həyata keçirilir və klinikanın baş həkimi Can Polad İmanov rəhbərliyində aparılan bu işlərin yəni son nəticəsi haqqında xəstələrə ilk gündən məlumat verilir və ona razılaşandan sonra yəni müalicənin gedişatı və müalicənin aparılması taktikası müəyyənləşir və həyata keçirilir. Biz burada bir şey məsələ sevməliyik ki, doğrudan da bizim apardığımız müalicələr nəticəsində xəstələrdə çox böyük uğurlarımız var. Yəni uğurlar əldə edirik və bu uğurların da ancaq əldə olunmasında mən belə deyim ki, xəstəyə elmi əsasən yanaşmaq və elmi əsasən onun izahını vermək, onu başa salmaq və nə ilə yekunlaşacaq onun haqqında məlumatlandırmaq, eyni zamanda işi də o formada aparmaq lazımdır. Çünki yalançı nəyisə cəhd etmək, yalan dərmanları yəni yığıb bir torba-torba vermək, yəni bunun içində yəni sən təbii olaraq yəni tutaq ki, sperma sıfırdır, yoxdur. Yəni bu insanda aspermədir. Yox, buna da əvvəl bəzi həkimlər deyirlər ki, müalicə bir neçə kurs alandan sonra təbii ki, onun faizi qalxacaq. Ümumiyyətcə, bilirsən, yanlış məlumatdır. Yəni, onun qalxması haqqında, yəni tək tutaq ki, spermiya görə yox, digər faktorlar hamısı araşdırılmalıdır və ondan sonra məlumat vermək, yəni burada nəsə ola bilər. Bəli. Amma ki, o nəsə ola bilər də, yəni, gətirib tam 100% təbii olan, yəni uşağın olmasa gətirib çıxara bilməz. Bu məsələni, yəni, dəqiqləşdirmək lazımdır. Ona görə də insanlar bir məsələni bilmək ki, xəstəni tədqiq edəndə, xəstə haqqında məlumat toplayanda ona düzgün məlumat verməlidir və düzgün istiqamət olmalıdır. Bu, bəzi xəstələr var ki, bunlar tutaq ki, infeksiya, yəni insana daxil olduğundan sonra, insan bədəninə yəni yerləşəndən sonra orada yerli qan dövranını pozur. Eyni zamanda
sperman istehsalı için lazım olan bütün yani o fermentleri, mineral maddelerin hepsini mahvedir ve yaranan spermatozoid özü keyfiyetsiz olur. Bəli. Ve keyfiyetsiz olan spermatozoid yani mayalanma kabiliyeti axıra kadar gelmir. Bütün bunların hamısını həkim spermatozoid baxanda özü müəyyənləşdirməlidir. Çünkü spermatozoidin aktivliği derecesi, onun hərəkəti, onun hansı formada hərəkət etməsi və ya da durulaşma müddəti, eyni zamanda orada infeksiyanın hansı qədərli səviyyədə olmasını və nə vaxtdan olmasını müəyyənləşdirmək və ona düzgün məlumat vermək vacib şərtdir. Burada aparılan tədqiqat metodlarının, yenə dedim, həssaslığından çox şəhsidir. Laborator müayənələrdə aparılan tədqiqat işlərində çox böyük həssaslığa malik reaktivlərdən istifadə etməklə, eyni zamanda düzgün və vaxtında aparılan tədqiqat işləri və onun toplanması, yığılması, istifadə olunması yəni mühüm əhəmiyyət kəsb edir. Və hər bir insan, hər bir xəstə bunu dəqiq bilməlidir. Tutaq ki, bəzi insanlar var ki, bəzi klinikalar var ki, tutaq ki, reaktivi bir gün açır, bir il, iki il, yəni iki il, yəni istifadə edir. Yəni bu reaktivdən istifadə etməyən onun xəstəsi yoxdur. Və bu reaktiv orada qalır, yəni öz həssaslığını itirir. Reaktivin demək olar ki, həssaslığı itəndən sonra ondan aparılan, yəni diaqnostikanın heç bir əhəmiyyəti olmayacaq. Amma ki, bunun açılma müddəti, saxlama müddətinə tam riayət olunmalıdır. Eyni zamanda reaktivin istifadə müddəti yəni bitməmiş və onu yəni hansısa bir müəyyən bir çərçivədə istifadə etmək lazımdır. Digər bir məsələ isə deməli fizioterapevtik kabinetdə aparılan müalicə deməli əsasən bizə çox böyük üstünlüklər gətirir. Belə ki klinikamıza diaqnoz qoyulandan sonra xəstələrə təyin olunan müalicə və aparılan müalicə taktikası əsasən ona seçilir ki, dərman vasitələrinin müəyyən hissəsindən istifadə etməklə əsasən fizioterapiya üsullarını istifadə edək. Və fizioterapiya üsullarından istifadə etdikdə biz nə əldə edirik? Deməli, burada birinci yerli qan dövranı qüvvətlənir. Bəli. Eyni zamanda qanın hərəkəti sürətlənməklə, orqanizma daxil olan dərmanların həmin infeksiya mənbəyinə gedib çatması, həmin yəni nahiyə hansı ki bizə lazımdır, ora gedib dərman çatması ki, aktivləşir. Eyni zamanda gizlənmiş, yəni üzə çıxmayan, aşkar olmayan bəzi infeksiya növlərinin oradan araşdırma, orada deməli aktivləşməsi, onların hansısa bir vegetativ formaya keçməsi deməli halları yaranır ki, bu da dərman vasitəsilə ona təsir göstərməsinə və onu məhv etməsinə gətirib çıxarır. Burada eyni vəziyyətdə deməli orqanizmin özünün immun vəziyyəti nəzərə alınmalıdır. Orqanizmin özünün qüvvələri mobilizasiya olunmaq ki, yəni o mobilizə olunmuş qüvvə insan bədənində olan virusların çox əksəriyyətinə qarşı mübarizə tədbirlərini özə həyata keçsin. Çünki dərman preparatından aparılan müalicə viruslara heç bir təsir göstərməyəcək. Və virusların insan bədənində qalması hardasa onun reaktivliyini aşağı salır və bədən müqamətinin aşağı düşməsi ilə də yəni sonsuz problemi daha da dərinləşir, onun arada qalxması çətinləşir. Burada biz yəni saydığımız faktorlardan yəni göstərir ki, psixoloji faktorlar mühüm rol oynayır. Psixoloji faktorda doğrudan da mühüm rol oynayır. Ona görə ki, insan əgər psixoloji cəhətdən hazır deyilsə və psixoloji cəhətdən onda böyük qüsurlar varsa, böyük bir çatışmamız varsa, sonsuzun aradan qaldırması çox çətin olacaq. Və psixoloji cəhətdən insanın hazırlanması, onun yəni doğrudan da psixoterapevt müalicəsinə əgər ehtiyacı varsa, onu təşkil etmək, onu həyata keçirməklə bu məsələni də aradan qaldırması biz nail ola bilərik. Və sonsuzluğun yaranmasında mən verilişin əvvəlində dedim, yəni hər iki partnör müalicəni götürməlidir, hər iki partnör haqqında məlumat olmalıdır və bunlarda yaranan prosesin, yəni tutaq bir nəfərə axıra qədər dərmanların verilməsi və o dərmanın veriləndən sonra da bu insanda yəni yaranan problemləri digər adam heç vecinə dalmır və heç ona əhəmiyyət vermir və əhəmiyyət vermədikcə də problem daha da dərinləşir. Ona görə də psixoloji faktorlarda yəni hər bir insana yəni başa salınmalıdır və ailə üzvləri bir-birinə etibar etməlidir. Və onlar özləri arasında günahkar axtarmaq yox, bu günahın aradan qaldırılmasına yəni cəhd etməlidir. Tamam, elə doğru. Amma burada tərs bir mövqə yaranır. Yəni həmişə ailə üzvləri bir-birinə günah axtarmağa və biri digərini günahlandırmağa, biri səbəbi günü digərində axtarmaqla, məşğul olmaqla həm vaxtını itirir, həm də hövsələsi, həm də psixologiyyətdən öz yəni hazırlığını tam aşağı vəziyyətə salmış olur. Ona görə də yəni kişi sonsuzluğun yaranma səbəbləri çoxdur və onların aradan qaldırılması üçün edilən cəhdlər, onların aradan qaldırılması üçün aparılan taktika düzgün seçilməlidir. Bu, bütün bu məsələlərdən sonra deməli, əsasən fikir verməlidir, burada yəni bütün orqanlarda olan fizioloji vəziyyət, onların fizioloji norması, anatomik quruluşu tam diqqətdə qalmalıdır. Biz dediyimiz kimi sonsuzun yaranmasında ən mühüm faktorlardan birini də hormona səbəb oynayır. Hormona səbəbdən yaranan deməli sonsuzluq, yəni kişi sonsuzluğu əsasən deməli
hipofizin ön payında istehsal olan qanad hormonları təsir göstərir deməli. Təsir göstərəndə deməli qalxanvari vəziyyətdə təsir göstərir. Eyni zamanda böyrək üstü vəziyyətdə və testikulyar aparata təsir göstərir. Və testikulyar aparata təsir göstərdiyi üçün deməli luteinləşdirici hormon təsiri nəticəsində əgər testosteron yaranırsa, FSH-ın təsiri nəticəsində də deməli kişilərdə istehsal olunan əsas sperma. Spermatogenez prosesinin getməsində FSH nə qədər mühüm rol oynayırsa, bir o qədər də tormozlayıcı rol var onun. Çünki FSH-ın miqdarının artması, yəni normadan yüksəyə qalxması artıq spermatogenez prosesinin axıra çatmamasına, xayanın lizisinə, xayanın yəni balacalaşmasına, ərməsinə gətirib çıxarır və bunun nəticəsində də spermatogenez prosesi pozulur və pozulmuş spermatogenez prosesi artıq əks təsir nəticəsində FSH-ın yəni miqdarının artmasına gətirib çıxarır. Burada yaranan deməli problemin kökdən araşdırılması, dərindən deməli araşdırılması prosesinin aparında biz görürük ki, bunların arasında o əlaqə bir-birinə müəyyən bir dövrdə köməkdirsə, digər bir vəziyyətdə tormozlayıcı xarakter daşıyır. Ona görə də bunu tam araşdırmaq lazımdır. Və bunu tam dəqiqləşdirəndən sonra xəstəyə məlumat vermək lazımdır. Eyni zamanda prolaktin, yəni bildiyimiz kimi həm FSH, həm də LH-ın deməli aktivliyini artırır, onun istehsalını çoxaldır və prolaktin təsir göstərməz və prolaktini daha yüksək olan qadınlarda və yaxud da prolaktin yüksək olan kişilərdə haradasa bəzi digər məsələlər araşdırılmalıdır və prolaktin tutaq ki, Türkiyə yerində baş verən hansısa bir şiş xəstəliyinin və yaxud da başqa bir patologiyanın nəticəsində və yaxud da radiasiya nəticəsində yəni qalxa bilər ki, bu artıq gəlib çıxarır ki, yəni insanlarda digər xəstəliyin aşkar olmasına deməli müəyyənləşdirmək mümkündür bununla. Eyni zamanda deməli hormonların təsiri nəticəsində gedən spermatogenez prosesində spermatozoidlərin birincili, ikincili və son stadiyada yəni formalaşması prosesi gedir ki, bu son stadiyada formalaşması prosesində əsasən gedir deməli xaya artımlarında. Və xaya artımında baş verən hansısa bir dəyişiklik, tutaq ki, orada olan kistalardır, xaya artımında baş verən hansısa bir tutulmadır. Əsasən də bu xroniki infeksiyon xəstəliklərinin nəticəsində yarana bilər. Məsələn, vərəm xəstəliyi, şiş xəstəliyi nəticəsində, eyni zamanda sifilisin nəticəsində deməli həmin insanlarda yol bir-birinə yapışır və yolun tutulması nəticəsində spermanın xaric olması işi ləngiyir. Və bütün bu məsələyə diqqət etmək və onu araşdırmaq lazımdır. Eyni zamanda xəstələrə, yəni bizim dediyimiz kimi burada immunoloji faktor haqqında danışdıq və immunoloji faktorun araşdırılması, onun müalicəsini aradan qaldırması çox çətindir. Ona görə ki, immunoloji faktor olanda tutaq ki, nəyin nəticəsində əsasən yaranır? Bu tutaq ki, qadınlarda immunoloji faktor yaranır, o məsələn, spermatozoid qəbul edə bilmir, yad cisim kimi qəbul edir. Bu da deməli eroziya olanda, hansısa bir qan axımı əlaməti olanda, əgər qan spermanla təmasda olursa, bunun nəticəsində artıq o spermatozoid yad bir cisim kimi qəbul edir və ona qarşı öz antitellərini yaradır. Bəli. Ona görə də yəni həmin antitellər yaranan sonra daxil olan deməli spermatozoid artıq yad cisim kimi qəbul edir və orada məhv olunur və məhv olandan sonra mayalanma prosesi təbii ki getməyəcək və bu təbii proses olmadığına görə də burada yeni yaranacaq sonsuzluq. Hədə doktor, çox üzr istəyirəm. Sona yaxınlaşırıq. Zəhmət olmasa aksiya barədə də məlumat verir tamaşaçılarımıza. Deməli, Dr. Can Polad klinikasında uzun müddətdən bəri ki aksiyalar aparılır və bu aksiyanın da mənası məram nədən ibarətdir? Əsasən insanları klinikada doğrudan da profilaktik şey cəlb olunmasıdır. Və burada biz heç bir maraq güdmürük. Burada bizim demirək heç bir marağımız yoxdur. Ona görə ki, pulsuz aparan aksiyadır. Və həkim bu aksiya, qəbuldu pulsuzdur. Həkim qəbulu pulsuzdur. Yəni deməli, oğlanlarda və kişilərdə həkim qəbulu, yaxma, sidin analizi, bir də spermoqram analizi pulsuz gedir. Tam 100% və digər analizlərə 30-35%, 40% qədər indirimlər var. Eyni zamanda qadınlarda deməli, həkim qəbulu, yaxma, sidin analizi və 18-25 yaşında qızlara isə ultrasəs müayinəsi pulsuz aparılır. Bunun da əsas məqsədi o nəyə bilər ki, həmin insanlar deməli öz sağlamlığına diqqəti artırsınlar və onun profilaktik bir məqsəd daşıyır. Məramımız ondan ibarət ki, insanlar başa düşsünlər ki, yəni bu məsələ doğrudan da çox ciddi məsələdir və gələcəkdə hansısa bir dərmanların içilməsi, hansısa bir aparatın yəni qəbul olunması insana daha mənfi təsir göstərir, nə ki vaxtında yoxlanıb düzgün səbəb tapmaq. Təşəkkür edirəm. Çox sağ olun Hidayət doktor. Təşəkkür edirəm. Minnətdaram. Bütün tamaşaçılara üzümü tutub demək istəyirəm ki, sağlamlığınızı Dr. Can Polad klinikasına etibar edə bilərsiniz. Təşəkkür edirəm. Minnətdaram. Növbəti verilişlərdə görüşmək ümidilə. Mənzillərim birinci saatımızın sonuna gəldi. Bir neçə dəqiqədən sonra ikinci saatımız olacaq və mövzumuz qadın sonsuzluğu. Bütün xanımları ekran qarşısına dəvət edirəm. Bizdən ayrılmayın.